Şuşaya işıq çəkilir və sabahdan şəhərdə işıqlar yanacaq. 28 ildən sonra şəhərin nura boyanması, özü də bunun bayram günündə reallaşması hər birimiz üçün iki qat bayramdır. Azərişıq Açıq Səhmdar Cəmiyyəti işçi qüvvəsinin köməkliyi ilə elektrik xətlərinin çəkilməsini artıq yekunlaşdırmaq üzrədir. Şuşa şəhərinə işıq çəkilməsində hal-hazırda bu qardaşlarla, bu işçilərlə işləyirik. Azərişıqdır da bu? Azərişıq, bəli, Azərişıqdır. Hal-hazırda biz Çanakkale kəndinin yaxınındayıq. Şuşa şəhərinin kəndidir, Çanakkale. O kəndin 7 kilometrindəyik. İnşallah şəraitə, hava şəraitə baxmayaraq hal-hazırda görürsünüz. Yəni, uşaqlar canla, başla işləyirlər. Axıra kimi də inşallah Şuşa şəhərimizin abadlaşmasında iştirak edəcək. Bütün işlərində abadlaşdıracağıq. Bu kabeli hal-hazırda Şuşa şəhərinə aparırıq ki, ayın 31-i yeni ildə bizim Şuşa şəhərində işıqlanma bərba. Yəni ki, onun üçün ki, o Paşilyan görsün ki, Azərbaycan nəyə qadirdir. Neçə gündür burada işləyirsiniz? Burada harada bir 10 gündür, 12 gündür. Hadır istiqamətindən toku götürmüşük. İnşallah üzü Şuşaya tərəfə qalxırıq. İnşallah, Allah kömək olsun. İnşallah. Gəlin. Qəhrəman əskərlərimiz alıb Şuşa şəhərimizi. Biz də prezidentimizin göstərişi ilə işıqlandırmağa çalışırıq. Allahın köməkliyi ilə də tezliklə işıqlandıracağıq. Şuşaya təkcə işıq çəkilmir. Şəhərdə digər infrastruktur da qurulur. Hazırda ərazidəki obyektlərin və binaların dam örtüyü bərpa olunur. Neçə belə dam örtüyü düzəltmisiniz? Buranı həll elədik. Bir də oteldə yuxarıda qonaq ev var. Oranı da yekunlaşdırdıq. Şuşada işləməyə necə? Ləzzət edir. Əla, əla. Çox gözəl. Super. Ola canan prezidentin canı sağ eləsin, Ali Baş Komandanın hesabına biz hamımız burada, güclü ordumuzun hesabına hamımız burada indi dururuq, çalışırıq, işləyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Beləliklə Şuşa tarixi görkəmini saxlamaqla ən gözəl şəhərlərdən birinə çevriləcək.